Pislər cəhənnəmə getmir. Yox, indi tərsinə düşündüm da, yəni pisləri göndərir cənnətə, yaxşıları göndərir cəhənnəmə. Onu da yaxşılığa yərdim. Cəhənnəmə düşərsiz. Yenə cəhənnəmə düşərsiz. Maraqlıdır ora. Maraqlıdır. Nəyə maraqlı cəhənnəmə sizcə? İstidir də, yanır adam. Çox sağ ol. Səəltəhum ləyəqulunna innəna kunna nəxudu və nəl'ab. Qul əbillahi və ayətihi və rəsulihi kuntum təstəhzi'un. La ta'tədiru qad kəfərtum bə'də imanikum.